Herkese salam. Bugünlere mən öz rəfiqəmlə Günellə, hamı onu baxasın kimi Instagramdan tanıyır səhifəsini. Biz bir vaxt öncə maskalar, saç üçün maskalar barədə və saç üçün yağlar barədə sizlərə video çəkmişdik. Sadəcə o video rus dilində idi. Amma ki, biz orada söz vermişdik ki, dəri qulluğu haqqında, dəri üçün yağlar barədə danışacaq və bugün də o videonu nəhayət ki, qərara gəldik eləyə. Sadəcə bunu artıq Azərbaycan dilində eləyəcək. Çünki kanalımı fikirləşdim Azərbaycan dilində davam edeyim. Ona görə gəlin başlayaq və sözümüzü üstündə tutaq. Bugün sizə ev şəraitində hazırla biləcəyiniz tonik, ağgildən cürbəcür maskalar, hər dəri növü üçün və yağlarla üz yuma vasitələrini göstərəcək və bu maskaları Aygün üzündə tətbiq edəcəyik. Və Günəlin birində ikimiz də sizlər üçün necə deyər, eksperimental zəçiklər olacaq. Eksperimental dovşanlar olacaq. Okey, Günel, birinci öndə nədən başlayaq? Məncə, üz yuma, yağlarla üz yuma prosesindən başlayaq. Okey. Yağlarla təmizləmə, üzümüz təmizləmə əslində bu çox ucuz, natural və effektli bir üsuldur. Yəni, qara nöqtələrə qarşı dərimizi daha da nəmləndirir və parlaq, sağlam göstərir. Biz istifadə elədiyimiz bütün penkalar, köpükləndirici vasitələr dərimizdən təkcə makiyajı yox, natural yağları da aparır. Ancaq bu natural yağlar bizim dərimiz üçün çox önəmlidir. Və sizə deyə bilərəm ki, yağlı dəriyə malik olan xanımlar üzlərimizi daha da ekstra çalışırıq ki, təmizləyək və bununla da birlikdə normal dərimizdə olan yağları da yuyub apararaq günəl dediyi kimi və bu da əslində çox böyük bir səhvdir. Çünki onda dərimiz başlayır daha da ekstra yağ istehsal etməyə, yəni ki, balansı daha da elə bir ki, səhv edirik, balans, disbalans yaranır dərimizdə. Ancaq yağlar, indi biz danışacağımız yağlar hansılarla ki təmizləmək olar, onlar həm porlara girmirlər və o yağları da silib aparmırlar, yəni normal dərimizdə olan yağları. Və biz nə qədər çox təmizləsək dərimizdəki olan yağları, bu da ona gətirir ki, çoxlu sızanaqlar, səpkilər əmələ gəlir dərimizdə. Bu da yaxşı bir hal deyil, çox adam da bundan şikayətlənir. Əsas rol burada danışacağımız məhsulun kastor yağıdır. Kastor yağı səpkilərdən antibakterial effekti var. Kastor yağı dərimizi mikrobdan təmizləyir və qara nöqtələrdən azad edir. Gəlin indi hər dəriyə uyğun kastor yağına əlavə elədiyimiz yağlardan danışaq. Üz təmizləmək üçün. Mənim üzlərim əslində biraz yağlıdır, yəni kombi yağlı dəridir. Ona görə yağlı dərilər üçün daha çox günə baxan yağı, jojoba yağı istifadə etmək olar, yəni kastor yağının üstünə əlavə etmək olar. Kombinirovna dərilər üçün, kombi dərilər üçün orada jojoba yağı və ərik və üzüm tumlarının yağından istifadə edə bilərsiniz. Quru dərilər üçün isə avokado daha yaxşıdır, avokado yağı yaxşıdır. Amma bilmirəm, avokado yağını Bakıda tapmaq olar, yoxsa Azərbaycanda. Olar məncə. Bəlkə də apteklərdə və ya orqanik hardakı yağlar satılar, efir yağları orada tapa bilərsiniz, baxa bilərsiniz orada. Və normal dərilər üçün isə zeytun yağı, zeytun yağından istifadə edə bilərsiniz. Və hər bir bu yağın üstünə istəyərsinizsə, əgər öz dərimizə uyğun efir yağından 1-2 damcı əlavə edə bilərsiniz bu yağların içinə. Gəlin indi Aygün üz dərisinə uyğun bir qarışım düzəldək. Birinci dovşan Aygündür. Biz əslində o yağ qarışımını sizə dediyimizi bu butulun içində eləcəyik, bu şüşənin içində, balaca şüşənin. Yəni, bura nə qədər istəsəniz, özünüzə nə qədər uyğundursa, o qədər istifadə edə bilərsiniz yağlardan yağ qarışımı və bunu ən yaxşı olardı ki, qara bir günəş dəyməyən yerdə saxlayasınız. Onda nə qədər uzunluqda saxlamaq olar bunu? Nə qədər istəyirsiniz? Çox zaman yəni saxlaya bilərsiniz, əgər qaranlıq bir yerdə olsa və daha yaxşı olar bəlkə onu xaladelikdə soyuducuda saxlamaq, yoxsa yox. Ya qaranlıq yerdə, ya da ki, soyuducuda saxlasanız daha effektli effektini saxlayar bu yağlar. Və gəlin, biz sizə bunun hazırlanmasını göstərək. Bunun üçün bizə ümumi hazırlayacağımız qab üçün kastor yağı 30%, jojoba 60%, arqan yağı 5% və bir neçə damcı çay ağacının efir yağı lazım olacaq.
Normal dərili xanımlar üçün 20% kastor yağı götürmək lazımdır. Quru dərili xanımlar üçün 10%. Və gördüyünüz kimi biz qarışımı düzəldik və indi Aygün üzündə tətbiq edəcəyik. Bu yağları hətta gözünüzün altına da edə bilərsiniz. Əslində bununla makyaj da silmək olar da, hə? Bəli. Tək. Yəni ki, tək təmiz dəriyə yox, makyajlı dəri ilə elə masaj eləyə, kimi eləyib sürtüb makyajı təmizləyə bilərsiniz. İndi neyini biləncəyik? Və 2 dəqiqə masaj hərəkətləri ilə, hə? Masaj hərəkətləri ilə masaj eləyirsiniz. Görürsünüz, mənə heç kosmetologa getmək lazım deyil. Günel var burada. Əslində, başqa efir yağlarından da istifadə edə bilərsiniz. Lavanda, ya apelsin, limon, cürbəcür efir yağları var. Hansı sizin xoşunuza gəlir və ya dərinizə uyğundursa onlardan əlavə edə bilərsiniz. Biz burada hansını elədik? Çay ağacını. Çay ağacını. Və 2 dəqiqə bu cür elə etməkdən sonra götürürsünüz dəsmal, balaca dəsmal. Hı-hı. Bu cür. Və isti suya onu batırırsınız. Lap qaynar da yox da. Burada su var. Mən indi o suya dəsmalı batırıb onunla üzümü siləcəm. O, su əslində qaynardı. Su isti olmalıdır. Dəsmalı da normal sıxmaq lazımdır sudan. Və bu dəsmalı götürürük üzümüzə, yəni ki, suyunu sıxdıqdan sonra üzümüzə qoyuruq və belə hərəkətlərlə elə bir ki, dəsmalı üzümüzə yapışdırıb, çəkirik geri. Yapışdırıb, çəkirik geri və sonra nəyirik? Sonra təzdən suya batırıb və bunu 2-3 dəfə təkrarlayırıq. Bir neçə dəfə eləyək ki, bu yağlar həm gedir, həm də əslində üzümüzdə olan makyaj da varsa, o da gedir. Mənim də makyajım yəqin ki, gedir. Bugün bizə kosmetologiçiski prosedurlar eləyirik ev şəraitində. Məncə yaxşı da getdi. Yağlar getdi və üz nəmləndi və gözəl... Məncə parıldayırdı hətta. Yəni, bunun effektini sırazı əslində görmək olar. Belə, keçək növbəti məhsulumuza. İkinci sizə göstərmək istədiyimiz məhsul bu ev şəraitində hazırlanacaq tonikdir və bu tonik üçün bizə lazım olacaq məhsullar bunlardır. Bir ovuç nanə lazımdır və bir limon soku lazımdır, limon suyu lazımdır. İlk öncə nanəni suda qaynadırıq və o qaynayandan sonra o su biraz soyumalıdır. Soyduqdan sonra isə oraya bir limon sokunu sıxırıq və bu tonik əslində hazırdır. Onu normal, öz toniklərinizi necə işlədirsə, səhər, axşam onu işlədə bilərsiniz. Və sizə deyə bilərik ki, bu tonikin əsas müsbət cəhəti odur ki, üzü ağardır və effektini görə bilərsiniz haradasa bir həftədən sonra. İndi keçək maskalara. Deməli, bugün biz maskaları ağ gildən və hər dəri növünə uyğun hazırlayacağıq. Kosmetologlar dediyi kimi, ağ gil səpkilərdən, qara nöqtələrdən və dərinin yağlı disbalansını aradan götürür. Birinci maskamız Aygünün dərisi üçün, yəni kombi dərilər üçündür. Poraları kiçildir. Bunun üçün bizə ağ gil və tamat soku lazımdır. Hər ikisini qarışdırırıq və maskanın konsistensiyasını xama kimi olduqda üzə tətbiq edirik. Quruduqda isə su ilə yuyuruq. İkinci maskayla başlayırıq. Özümü yaxşı kosmetoloji salondakı kimi hiss edirəm. Kosmetolog Günel xanım. Nömrələrini aşağıda yazacağım. Müraciət edə bilərsiniz. Oh. Bunu yaxşı olar ki, Azərbaycanda eləyəsiniz. İsti havada yaxşı üzünüzü sərinlədər. Ay, mamı çıxan soyuqdur. Günel, əmin sən bu maskada. Hə.
mən kosmetoloqum evə gəlir. Amma kosmetoloq elədi ki, axırda məni də işlədəcək, özünə də şirtəcək, maska. Şərikli işləyirik, bizi çağıra bilərsiniz. Əslində ancaq sürtəndə. Fikirləşirəm, niyə soyuqdu? Çünki tomat sokumuz bizdə soyuducudaydı ona görə. Və gördüyünüz kimi maska heç qırmızı rəngində deyil, yaşıl rəngindədir maskanın rəngi. Dəm, duru. Şeylər oxşam. Belə çıxıb köldə adamları qorxuda bilərsin məncə Şirək kimi. Fiona yoxşuyuram. 10 dəqiqə keçsin, ondan sonra sizə yuduqdan sonra göstərər necə oldu maskanın effekti. Okey, dərimi yudum və inanılmaz yumuşaq hiss edirəm dərimi. Yəni ki, nəmləndirib doğrudan sanki bir gündəlik krem sürtmüşəm üzümə. Və iyi də yaxşıdır. Tomat sokunu düzü də sevməsəm də, amma ki, elə də pis deyil. Qalan tomat sokunu da içəcək, gündəlin sevdiyi tomat sokudur. Belə, növbəti maskaya keçək. Növbəti maskanı günlərin üzündə göstərəcək. İkinci hazırlayacağımız maska quru və normal dəri üçündür və bu maskanı günəlin üzündə sizə göstərəcək. Bu maska üçün bizə lazımdır banan, bir miqdar banan və ağ gil. Sadəcə bananın miqdarı, yəni içində təmizlədiyimiz bananın miqdarı 2 dəfə ağ gildən daha çox olmalıdır. Bu maskanı qarışdırırıq, ağ gil və bura əlavə nə etmək olar? Ya xama əlavə etmək olar, ya da ki, zeytunyağı əlavə edə bilər. Maskamız xama konsistensiyasına çatanda onu da üzə tətbiq edirik və 10 dəqiqə saxladıqdan sonra üzü yuyuruq. Alındı belə bir maska. Bu da karişnevi rəngində əslində. Və amma bunu iyi doğrudan əladır. Banan iyi, iyi gəlir. Və üzümüzə sürtürük. İndi dovşan çəki günəl. Soyuqdur. Banan sevirsən günə? Yox. Sən heç meyvə sevmirsən, hə? Heç bir meyvə. Adam futbloger ola. Şəkilləri çəkir, yeməkləri bişirir. Meyvə sevmir. Okey, bəs bunu göz altına olar mı? Yox, heç bir maskanı göz altına məsələ görürüm. Eləmirik. Okey, belə hazırdır. Sən istəyirsən, yaxından görsünlər sənə də üzvü. Bu da ikinci Fiona-dır. Gördüyünüz kimi. Və 10 dəqiqədən sonra maskanı yumaq olar. Görək, günəldə necə effekt olacaq. Xoşuna gələcək yoxsa yox. Günəl üzünü yudu. Necədir hisslərin? Dərim qurudur əslində. Hı-hı. Maskadan sonra hiss edirəm ki, dərim nəmləndi və daha qəşəng oldu. Və sonuncu maska bütün dəri növlərinə aiddir. Sadəcə təmizləyici maskadır. Bunun üçün bizə lazım olacaq ağ gil 2 çay qaşığı, yağsız qatıq. Bu maska üçün efir yağlarından da istifadə edə bilərsiniz. 5 çay ağacının efir yağını 2-3 damcısını istifadə edirik. Bu maskanı 10-15 dəqiqə saxlayırıq və suyla yuyuruq. Maskanın müsbət tərəfi odur ki, o üzdə yağlı parıltını aradan aparır. Dərini qidalandırır və dəri rəngini sağlam göstərir. Bu maskanı siz ayda 2 dəfə üzünüzə tətbiq edə bilərsiniz. Və gördüyünüz kimi bütün bu maskaları ev şəraitində özümüz hazırladıq və öz üzlərimizdə tətbiq etdik. Və ümid edirik ki, bu videonu bəyəndiniz. Bəyəndinizsə like düyməsini basmağı unutmayın. Və əminliklə sizə deyə bilərik ki, bu bütün üsulları, bütün maskaları ev şəraitində asanlıqla hazırlaya bilərsiniz və öz gözəlliyinizi özünüz qoruya bilərsiniz. Əgər kanalıma abunə olmamışsa, abunə olmağı da unutmayın ki, bəlkə növbəti də yeni bir maskalar barədə sizlərə danışaraq və paylaşaraq sizin üçün gələn görüşlərə dək. Hələlik.